Salam, bugün demək ki, abuların testlərinə baxacaq ingilis dilindən magistraturaya düşən testlər. Demək, 18-ci sualdan başlayaq. I ask two people the way to the station, but. But vardırsa, demək, həmişə bir tərəf təsdiqdə olur, bir tərəf inkarda olur. Ya məna cəhətdən, ya da qramatik cəhətdən. Bir şeylər olmalıdır. Baxsaq, qramatik cəhətdən inkarlıq yoxdur. Yəni, biz inkar olan bir şey tapmalıyıq ki, uysun. Buna görə A variantı düz olmuş olur. Demək, I asked two people the way to the station, but neither of them could help me. Deyir ki, mən iki insanla stansiyaya gedən yolu soruşdum, amma onların heç biri mənə kömək edə bilmədi. Daha sonra 19-cu suala baxaq. 19-cu sualda deyir, altına xətt çəkilmiş sözün sinonimini tapın. Got ready, get ready-nin keçmiş zaman formasıdır. Get ready hazırlanmaq, bir şeyə hazır olmaq anlamında istifadə olunur. Pack feili də eyni qayda ilə bir şey hazırlamaq mənasında istifadə edilən feildir. Pick up toplamaq, took taking keçmiş zaman formasıdır, götürmək. Choose feilini keçmiş zaman formasıdır, seçmək. Left leaving keçmiş zaman formasıdır, o da tərk etmək deməkdir. Cavab olur B variantı. Daha sonra 20-ci suala baxsaq, wanted to know veribdir. Wanted to know çetmiş qeyri-müəyyən zamandadır. Əgər ki cümlədə birinci tərəf çetmiş qeyri-müəyyən zamandadırsa, ikinci tərəf indiki zaman ya da gələcək zaman formalarında ola bilməz. Yəni, B variantında həz indiki zamandır, getdi, səhvdir. C variantı qaldı. D variantında will gələcək zamandır, səhvdir. D də səhvdir. Daha sonra Y variantında has yenə indiki zaman formasıdır deyə səhvdir. Qaldıq A və C-nin arasında. C variantında problem ordadır ki, bağlayıcıdan sonra köməkçi feil işlənməz. Burada Y-dan sonra was köməkçi feil işlənib deyə səhvdir. A variantı isə tamamilə düzgün variant olmuş olur. Daha sonra keçirik 21-ci suala. 21-ci sual logical correct dedik. Yəni, məntiqi cəhətdən düzgün olan sonluğu tapmalıq. If your friend is going for a job interview, deyir, əgər sənin dostun iş görüşməsinə gedirsə, you should nə etməlisən? Be indifferent to it, buna fərqli yanaşmalısan, xeyir. Prevent him from going there, ora getməsini qoymamalısan, yəni ora getməsinin qarşısını almalısan, bu da səhvdir. Çünki iş görüşməsinə gedən birisini niyə qarşısını alaq? C variantı, discourage him, onu ruhdan düşürməlisən, həvəsdən düşürməlisən, bu da səhvdir. Wish him good luck, ona bol şans diləməlisən, bu düzdür. Təbii ki, iş görüşməsinə gedən birisinə bol şans diləyərik. Y variantında isə deyir ki, burst with envy, paxıllıqdan ölməz. Bu da yanlış bir şeydir. İnsan dostunun paxıllığını çəkməz. Buna görə cavab olur D variantı. Daha sonra 22-ci suala baxaq. And burada deməli xitabdır. I haven't got any information to add. Əgər ki, disjunctive question-da belə bir qayda vardır. Nöqtə ilə ayrılırsa, nöqtə ilə ayrıldığı zaman, əgər ki, cümlə təsdiqdirsə, sual da təsdiqdə olacaq. Cümlə inkardırsə, sual da inkarda olacaq. İndi biz baxırıq, burada haven't got verib. Yəni, inkardadır. Sual da inkarda olacaq deməkdir. B variantında sual təsdiqdə, C variantında təsdiqdə, D variantında təsdiqdə deyilsəkdir. Daha sonra üstə baxırıq. İnkar have fail ilə düzəlibsə, elə sual da have ilə olmalıdır. Yəni, cavab olur Y variantı. Daha did işlətmək olmaz orada. Sonra 23-cü suala baxırıq. To do a phone call veribdir. Make a phone call olur. Bir səhvdir. Daha sonra make a cup of tea. Bir fincan qəhvə hazırlamaq. Bu düzdür. To do the ironing, ütülənmək nə isə, bu da düzdür. To do progress yox, make progress olur. To make good yox, deməli, to do one's best belə bir ifadə var. Good-la ümumiyyətlə ifadəmiz yox idi. Yəni, 2 və 3 olacaq cavabımız. Bu da olur A variantı. Daha sonra 24-cü suala baxaq. 24-cü sualda altına xətt çəkilmiş sözün antonimini tapmalıyıq. Purchased deməli nə isə pul qarşılığında satın almaq deməkdir. Bunun antonimi satmaq olacaq, yəni sold, satmaq feili olacaq. Cavab olacaq C variantı. Bu arada sold keçmiş zamandadır, sell
inci zaman formasıdır bunun. 25-ci sualımıza baxaq. 25-ci sualda negatif sentence inkar cümləsini soruşur bizdən. A variantı səhvdir, çünki olsa inkar cümləsində işlənməz. Daha sonra baxsaq B variantında. Neither the students nor the teacher. İfadə var ki, neither nor birləşmələrində cümlənin xəbəri nordan sonraki isimdən asılı olur. Yəni, the teacher-dən asılı olmalıdır. The teacher təkdədir deyə tək xəbər olmalıdır. Yəni, were yox, was olmalıydı. B ona görə səhvdir. C variantında. Neither the students nor the teacher was pleased with the results of examination. Burada bir problem yoxdur. C düzdür. Teacher təşdədi, was işlənibdir. D variantında deməli, yenə nordan sonraki ismə baxmalıyıq. Were verib deyə yenə səhvdir D variantı. E variantında isə deməli, neither nor inkarlıq bildirir. Cümlədə ikinci bir inkar olaraq da no veribdir. Bir cümlədə iki inkar olmaz. Həm də yenə eyni qayda ilə teacher-dən sonra were yox, was olmalıydı. Hər iki tərəfli səhv olmuş olur. Yəni cavabımız oldu C variantı. Daha sonra keçək digər hissəyə. 26-cı testə baxaq. 26-cı test söz önü bölməsindəndir. Put out söndürmək deməkdir. Was put out söndürüldü. Deməli, insan tərəfindən, məsul növdə deyil, zaten burada by işlənməlidir. Amma insanın qarşısında onlar da kimsə tərəfindən nəsə edilər. By the fireman with water. Yəni, cavab C variantı olur. Tərcüməsinə baxsaq, the fire was put out by the fireman with water. Deyir ki, deməli, yanğın söndürən tərəfindən su ilə söndürüldü. Tamamilə tərcüməyə uyur. 27-ci sualımızda isə deyir, altına xətt çəkilən sözü sual vermək lazımdır. This week, bu həftə zaman bildirdiyinə görə when-lə sual veririk. Bir də baxırıq ki, cümlənin zamanı have been promised. Have been, inki bitmiş zamanı məhsuldur have been promised. İnci bitmiş zaman, amma when-lə işlənməz demişik. Yəni, A variantında have been veribdir, səhvdir. Daha sonra baxırıq, D variantında da have vardı, E variantında da have vardı. When-lə işlənməz. Qaldıq B və C-nin arasında. C variantı olmaz, çünki sual əvəzindən sonra köməkçi fe'l işlənməlidir. When-lən sonra köməkçi fe'l işlənməliydi. Amma burada ay gəlib. C variantı ona görə səhvdir. B variantı isə düzgün variant olmuş oldu. Daha sonra 28-ci sualımıza baxaq. 28-ci sualda cottage, yay evi ismi işlənibdir. Ya da türkçə bu kır evi falan gedir. Demək, burada nəyimiz vardı bizim? Yer bildirən isimlərlə where ya da which in ya da in which işlənə bilir. Where inlə olmaz. Yəni 4 səhvdir. Where bir də in veribdir. 4 olmaz. Which in yoxdur deyə götürmürük, çünki yer bildirən isimdən dedik which in ya da in which olmalıdır. 3 düzdür, where işlənibdir, bir də 1 düzdür. Bir də deyəsiniz ki, indi bağlayıcı yoxdur burada, necə düz oldu? Belə bir qayda var ki, boşluqdan sonra, əgər ki, mübtədə plus xəbər gələrsə, baxın, we mübtədadır, state-də xəbərimizdir. Mübtədə plus xəbər gələrsə, bu zaman orada heç bir bağlayıcının işlənməməsi də problem yaratmır. Yəni, heç bir bağlayıcı işlənməsə də düz sayılır. 1-3 cavabımız olur Y variantı. Daha sonra 29-cu suala baxaq. 29-cu sualda bir ifadəmiz var ki, in the corner of the room. Həmişə bu room otaq sözü ilə in the corner of işlənir. D variantında ət veribdir səhvdir. C-də ət verib səhvdir. Qaldıq digər variantların arasında. Sonra baxırıq ikinci tərəfdə. Next to it on the left. Yeni ifadədir. On the left işlənir. Solda demək üçün. Y variantında to the left verib deyil səhvdir çıxırıq. Between verib məsələn A variantında. A large sofa between a standard lamp near it. Between işlətmişəmsə, between-dən sonra iki dənə, ən az iki dənə bir isim işlənməlidir. Amma yoxda axı iki dənə isim, yəni end-lə bağlanan isim olmalıdır. B, A variantı ona görə səhvdir. B variantı isə düzgün variantımız olmuş oldu. With-lə. There was a big fireplace in the corner of the room and next to it, on the left, a large sofa with a standard lamp near it. Deyir ki, deməli, otağın küncündə, deməli,
Böyük bir soba var idi və onun yanında isə solda böyük bir divan vardı ki, hansı ki onun onun yaxınlığında belə deyim, standart bir lampa var idi. Yəni lampa ilə olan bir nədən söhbət gedirdi divanla. Daha sonra 30-cu suala baxsaq, 30-cu sual negative sentence, inkar cümləsini soruşur bizdən. İnkar cümləsində some voluntary-mələri işlənməz. A variantı səhvdir. Daha sonra B variantına baxsaq, they didn't ask me to call the police and don't worry too. Deməli, burada and vardırsa, birinci to inkar cümləsində işlənməz. Elə buradan çıxırıq. Bir də belə bir qayda var ki, and ilə bağlandığı zaman to call yazmışam. Digər tərəfdə də yazmalıydım ki, elə worry, don't worry deməyə gərək yox idi yəni. Ask fiilinin aslı olduğuna görə. C variantında they asked me not to worry and call the police. Bu qalsın. D variantında they didn't ask me worry. Ask fiili to-lu məsələlə işlənir. Worry yox, to worry olmalıdır. D ona görə səhvdir. E variantında ask fiili yenə to-lu məsələlə işlənir. Don't verib deyə səhvdir. Əgər ki, iki fiilin arasında bir dənə obyekt halda onu əvəzi işləyibsə, bu o demək ki, mürəkkəb tamamlıq şəklindədir. Və orada ikinci tərəfdə əsas fiil ya da zamana görə dəyişmiş bir forma ola bilməz. Orada ya to-lu məsələ, ya to-suz məsələ, ya da ki, ayıncili fiil ola bilər. C variantı isə düzgün variantımız olmuş oldu. Not işlənibdi, cümlə inkar olunubdur. Yəni, heç bir problem yoxdur. 31-ci sualda nə vardı? Baxaq, 31-ci sualda. 31-ci sualda if ilə başlayıb cümləmiz. If bağlayıcısı nə? Deməli, bağlayıcı olan tərəfdə gələcək zaman işlənməz. B variantı və Y variantını belə çıxırıq. Qaldıq digər variantların arasında. Deməli, inci geriməyən zaman if bağlayıcı ilə bağlanıbsa, if olan tərəf inci geriməyən zaman da olur. Digər tərəf gələcək geriməyən zaman da olur. D variantı səhvdir, inci bitmiş zaman verdiyinə görə. C variantında da gələcək bitmiş zaman veribdir, amma onun hər hansı bir zaman zərfi yoxdur, götürə bilmirik. Cavab olur A variantı. If you come home later today, you will have supper alone. Deyir ki, əgər bu gün evə daha gec gəlsən, şam yeməyini yalnız etməli olacaqsan, yəni yalnız edəcəksən. Daha sonra 32-ci sualda ask feili işlənibdir, inki geriməyən zamandadır. Bir də when bağlayıcısı vardır. Bağlayıcıdan sonra köməkçi feil işlənməz. Bu qaydaya görə A variantı, D variantı və C variantı səhvdir. Çünki did, have, will bunlar köməkçi feildir. Qaldıq B və Y-nin arasında. When olan tərəfdə inci bitmiş zaman heç vaxt işlənməz. Burada have moved. İnci bitmiş zamanda D, Y səhv olmuş olur. B variantı isə düzgün variantı olmuş olur. Ask her when they will move to Turkey. Deyir ki, ondan soruşur, onlar Türkiyəyə nə vaxt köçəcəklər. 33-cü sualda altından xətt çəkilən sözə sual verməyi deyir bizə. In the kitchen, mətbəxtdə. Yer bildirdiyinə görə where ilə sual verilir təbii ki. Bir də zamana baxırıq. Cümlədə deməli, has-dən sonra lunch gəlib. Əgər ki, has-dən sonra peyçi formasında, yəni past participle formasında fail gəlməyibsə, yəni idili ya da kökündən dəyişən feillərdə üçüncü formada feil gəlməyibsə, bu demək ki, has əsas feildir və inki geriməyən zamandadır. Has-dən sonra lunch gəlib. Lunch da təbii ki, bilirik, gərən alt deməkdir, yəni isimdir. Feil olmadığına görə, demək ki, has inki geriməyən zamandadır burada. İnci geriməyən zamanın sual və inkarı dudazla düzəlir. Yəni A variantında has veribdir, səhvdir, C variantında has veribdir, səhvdir. Qaldıq digər variantlarının arasında. Need üçüncü şəxsin təkidi deyə do yox, does işlənməlidir. B-də do verib deyə səhvdir. D variantında does vardırsa sual cümləsində ya da inkar cümləsində. O cümlədə ikinci bir feil ola bilməz SES şəkilçisi qəbul etmiş. Yəni ikinci əsas feilimiz to-suz məsdər formasında olmalıydı. Yəni has yox, have olmalıydı. Cavab olur Y variantı. Burada have formasında verib zaten. 34-cü sualımıza baxaq. Yenə if-dən istifadə olunub. If you don't find, don't onu bildirir ki, cümlə inkar cümləsidir. İnkar cümləsində some voluntary-mələr işlənməz deyib B variantını çıxırıq. Bir cümlədə iki inkar olmaz deyən nobody olan variantlarda çıxırıq.
Qaldıq C və D-nin arasında. Daha sonra ikinci tərəfə baxsaq, to veribdir. Must olmaz, çünki modal fellərdən sonra to işlənməz demişik. Yəni C variantı səhvdir. D variantı isə düzgün variantımız olmuş oldu. If you don't find anybody at home, you will have to wait for me. Deyir, əgər evdə heç kimi tapmasan, məni gözləməli olacaqsan.